Uşaqlara hansı yaşda sünnət etmək təhlükəlidir? Bu mövzuda Bezmi Aləm Vakıf Universiteti Tibb Fakültəsi Xəstəxanası Urologiya Fundamental Elm sahəsi üzrə dosent doktor Müzəffər Akçay danışıb. Həkim bildirib ki, beynəlxalq tibb sahəsində dərc edilən məqalələr 2-6 yaş aralığında uşaqların sünnət edilməsinin tərəfdarı deyil. Akçay 2 yaşına qədər, yəni uşaqlar ayaq yolu mədəniyyətini öyrənənə qədər bu proses bitməlidir deyib. Doktor əməliyyat sonrası nəzarətin çox vacib olduğunu ona diqqət çəkib. Akçay qanaxma dayanmasa, penisdə göyərmələr yaranarsa və yara xəttində iltihab əmələ gələrsə, təcili olaraq həkimə müraciət etmək lazımdır deyib. Doktor eyni zamanda artıq çəkili uşaqların sünnət edilməsi məqamına da toxunub. Bu uşaqlarda nəzarət daha da ciddi olmalıdır. Çünki belə uşaqlarda kəsikdən sonra dərinin yapışması halları fəsad yaradır deyə bildirib. Sonda dosent doktor Müzəffər Akçay sünnətin sidik yolu infeksiyası, sifilis və süzənə kimi cinsi yolla keçən xəstə immun çatışmazlığı virusuna yoluxma hallarının və penis xərçəngi risklərinin azalması barədə araşdırmaların olduğunu vurğulayıb.